Türkiyə ilə İsrail arasında 71 ildən sonra aviasiya müqaviləsi imzalandı. Beləliklə İsrail və şirkətlərinin Türkiyəyə uçuş həyatda keçirmələri üçün ilkin razılaşma əldə olundu. Bu barədə İsrailin baş nazirinin mətbuat xidmətindən verilən məlumatda qeyd olunub. Müvafiq olaraq iki ölkə arasındakı razılaşma çərçivəsində Türk şirkətlərinin İsrailə uçuşları eləcə də İsrail şirkətlərinin Türkiyənin müxtəlif istiqamətlərinə uçuşları bərpa olunacaq. İsrailin nəqli Naziri Merav Mikayeli bu addımı tarixi razılaşma kimi qiymətləndirib. İki ölkə arasında son zamanlarda müsbətə doğru yaxınlaşma sezilməkdədir. İsrail və Türkiyə arasında ticarət dövrüəsi də Günbə-gün gün artır. Rəqəmlərə nəzər salaq. 2021-ci ildə Türkiyənin İsrailə məhsul ixracı 35% artaraq 6,4 milyard dollara çatıb. İsrail isə eyni dövrdə Türkiyəyə 2 milyard dollarlıq məhsul ixrac edib. 2022-ci ilin ilk ayında Türkiyənin İsrailə ixracatı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 33% artaraq 1 milyard 357 milyon dollara çatıb. Türkiye ve İsrail birbirinden uzaklaştığı müddetçe bölgedeki o güç boşluğu daha da artar ve Türkiye ve İsrail'in aleyhine olacak şekilde o güç boşlukları diğer hegemonik güçlerle ya da diğer siyasal aktörlerle doldurulmaya çalışılır. Bakın burada bölgede Orta Doğu, Kafkaslar ve özellikle Doğu Akdeniz'de İsrail ve Türkiye'nin aynı anda aynı anda bulunmadığı hiçbir denklem, hiçbir politikanın ne iki ülkeye yararı vardır ne de uzun vadede işler hale gelebilir. Bunu İsrail de gördü. Baktı ki Güney Kıbrıs'la, Yunanistan'la, Mısır'la, diğer küçük Arap emirlikleriyle bu iş olmayacak. Qeydədəki İsrail və Türkiyə arasında bir çox məsələlərin həllinə dair müzakirələr aparılır. Hazırda əldə olunan razılaşma isə İsrailin baş naziri Ya'ir Lapidin iyunun 23-də Ankara səfəri zamanı Türkiyənin xarici işlər naziri Mövlud Çavuşoğlu ilə görüşündə müzakirə edilmişdi. Xarici İşlər Bakanı Ya'ir Lapidi ağlamaktan mutluluk duyuyor.